İndi sizə Xətay rayonunda kardon yoldan danışacağıq. Bəli, belə adlandırırlar həmin yolu. Çünki sakinləri yolu kardon, qırıq qapılar, taxta parçalarından istifadə etməklə müəyyən qədər istifadəyə yararlı hala salıb. Niyə sakinləri yol problemi ilə maraqlanan olmayıb və ya yol nəhayət nə vaxt abırlı vəziyyətə salınacaq? Əməkdaşımız Əhməd Məmmədov mövzunu araşdırıb, baxaq. Bu görüntülər Ucqar dağ kəndlərində çəkilir. Olur uşaqlar. Çətindir. Ancaq telefondan gedib gəlirlər. Uşaqlar məktəbə çatana qədər ayaqları pis vəziyyətə düşür. Hələ bu yaydır, qışda çox pis vəziyyətdə olur. Tək bura deyil, Pasiyokan ümumi yolları bərbat vəziyyətdədir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, məhəllə daxili yolların təmiri investisiya proqramına uyğun olaraq mərhələli şəkildə aparılır. Cari ildə isə 13,3 km yolda təmir tikinti işinin aparılması nəzərdə tutulmuşdu ki, artıq bir çox ərazidə bu istiqamətdə işlər yekunlaşdırılıb. Təbii ki, təmir ehtiyacı olan digər ərazilərdə növbəti investisiya proqramları çərçivəsində, o cümlədən də qeyd etdiyiniz ərazilər üzrə təmir işlərinin aparılması nəzərdə tutulur. Xətay rayon icra hakimiyyətindən isə bildirildi ki, yaxın günlərdə əraziyə baxış keçiriləcək və problemin aradan qaldırılmasına başlanılacaq. Əhməd Məmmədov, Sənan Kərimli, ATV xəbər.